COVID-19 gücləndirici peyvəndi yeniyetmələrdə menstruasiya dövrünü qısaldır. Araşdırma Journal of Adolescent Health jurnalında dərc olunub. Yeniyetmə qızlarda peyvənddən sonra 4 aya qədər menstrual dövrün qısalması müşahidə olunub. COVID-19 peyvəndindən sonra menstruasiya dövrünün dəyişməsi ilə bağlı hesabatlar 2021-ci ilin əvvəlində ortaya çıxıb və bu peyvəndin təsiri ilə bağlı narahatlıqları artırıb. Tədqiqatçılar 65 yeniyetmə qız üzərində tədqiqat aparıb. Onların peyvənddən sonrakı menstruasiya axını, ağrı və stres 3 ay ərzində ölçülüb. Nəticədə menstrual qanaxma, ağrı və digər simptomlar COVID-19 peyvəndindən sonra dəyişməz qalıb.